Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Son vaxtlar Ermənistanla Azərbaycan arasında münasibətlər yenidən kəskinləşib. Ermənistan hakimiyyətində təmsil olunan ayrı-ayrı şəxslərin müharibə ritorikasına üstünlük verməsi tərəflər arasındakı ziddiyyətləri daha da dərinləşdirib. Son bir neçə ayda hərbi potensialını gücləndirən Ermənistanın yenidən müharibə ritorikasına üstünlük verməsi iki ölkə arasında aparılan sülh danışıqlarını arxa plana keçirə bilərmi? Azərbaycanla Ermənistan arasında hərbi toqquşmanın olması nə dərəcədə realdır? Mövzu ilə bağlı danışan hərbi ekspert Ədalət Verdiyev bildirib ki, Ermənistandan hər zaman təxribat cəhdləri gözləmək mümkündür. Ermənistandan daim təxribat xarakterli fəaliyyətlər gözləməliyik. Hətta sülh və ya çərçivə sazişi imzalansa belə Ermənistanın təxribat cəhdlərindən əl çəkəcəyini kimsə istisna edə bilməz. Son zamanlar Ermənistanın sürətli şəkildə silahlanması, Azərbaycanla sərhəddə bir neçə dəfə atəşkəs rejiminin iri çaplı silahlarla pozması, digər tərəfdən Ermənistan hərbi və siyasi rəhbərliyindən təmsil olunan şəxslərin Azərbaycana qarşı səsləndirdiyi bəyanatlar, o cümlədən bu bəyanatlarda ərazi iddialarının yer alması Ermənistanın növbəti dəfə Göyçə və ya Naxçıvan istiqamətində fəallaşdığını nümayiş etdirir. Ekspertin fikrincə Ermənistanın bu dəfəki təxribatı Göyçə və Naxçıvan istiqamətində baş tuta bilər.